Xüsusi hərbi əməliyyat zamanı Rusiya ordusu Lugansk və Donetsk-Xalq Respublikalarının bölmələri ilə birlikdə bu iki respublikanın əraziləri üzərində nəzarəti genişləndirir. Publikaza istinadla xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri Sergey Shoigu bildirib. Rusiya Federasiyasının silahlı qüvvələri xüsusi hərbi əməliyyatı davam etdirir. Hazırda Rusiya ordusunun bölmələri Lugansk-Xalq Respublikası və Donetsk-Xalq Respublikası ərazilərinə nəzarəti genişləndirir. Eyni zamanda Rusiya hərbçiləri mülki əhalinin müdafiəsi üçün kompleks tədbirlər görür, deyə Shoigu əlavə edib. O, Mariupolun Rus qoşunlarının nəzarəti altında olduğunu vurğulayıb. Azov dənizinin ən böyük sənaye və nəqliyyat qovşağı olan Mariupol tam nəzarətimizdədir. Ali Baş Komandanın göstərişinə uyğun olaraq Azovstal zavodunun sənaye zonasında yerləşən silahlıları mühasirəyə alınıb. Onlara dinç sakinləri azad etmək və silahlarını yerə qoymaq barədə dəfələrlə təkliflər verilib. İnsanların həyatını xilas etmək və beynəlxalq hüquqa uyğun olaraq layiqli rəftara təminat veririk. Biz bu cəhdləri davam etdiririk, deyə o vurğulayıb. Rusiya Müdafiə Naziri bildirib ki, Ukrayna Silahlı Qüvvələri üçün göndərilən silah və sursatın olduğu NATO vasitələri məhv ediləcək. Amerika Birləşmiş Ştatları və onun NATO müttəfiqləri Ukraynaya silah göndərməkdə davam edirlər. Qeyd edim ki, Şimali Atlantika Alyansının Ukrayna Silahlı Qüvvələrinin ehtiyacları üçün ölkə ərazisinə silah və sursatla gələn istənilən nəqliyyat vasitəsi tərəfimizdən məhv hədəbi hesab olunur, deyə o vurğulayıb.